Değerli izleyiciler ve değerli müşterilerimiz, Mergaz Eurostat kombi terminusu müşterimiz müraciət edir. Daha doğrusu kombi və radiyator sisteminin uyulması üçün. Kombimizə yataqması tərkib olan radiyatorlarımızı uyub təmizləyirik. Yani kombinin altından bağlantıları açıb aparatla sistemə təzyiq vurub. Radiyatorlar sökülmədən üstündə krantları açıb bağlamanla bir-bir hər biri təmizlənir. Üst partiyadan ibarətdir təmizləmə işimiz. Həmçinin digər aparatla öz dərmanı ilə kimyasal dərmanla kombimizin sinyalı. Yəni kombimiz təkil sinyalı kombi. Yəni isti suyun mətbəxə gedən isti suyun üstündə yuxarıdakı ana sinyalda isinir, radiyatora gedən suda ana sinyalda isinir, qurbadırların içindən keçir, yəni iki prinsipi belədir. Bu dərmanla ana sinyalda yolu təmizlənir, sudan olan ətləri də isti suyun zəif gəlməsi, radiyator sisteminin yaxşı işlənməsinin səbəbi budur. Yəni ümumiyyətcə radiyator sistemi yuyularsa, əgər də radiyator yarısı yuyulursa, kombinin ana sinyalda yuyulmalıdır. Həmçinin yuxarıdakı xam motoru sökmüşük. Xam motoru göstərə bilirəm. Çip ərbat günləri yuyulub təmizlənəcək. Xam motor çıxı olanda səsilir. Həmçinin qazın uqarını yaxşı çölə çıxarda bilmir deyə kombinin avulanmasının qarşısına alır. Xam motor yuyulub təmizlənəcək. Yanma kamerası bu hissəni açacaq, qazın parçantaları buralar təmizlənəcək. Yerləşmə səni, yəni ulaşdığı vaxtda deyirlər, havası yuyulub təmizlənəcək. Yəni, bu işlər görüldükdən sonra kombimiz artıq təzə kimi radiyatorları işlərimiz üçün gözəl isidəcək, gözəl effekt əldə edəcək işlərimiz. Və həmçinin də tamamı məqdərə gedən isti suda var. Baxın, görürüm radiyatordan çıxan suyun rəngini qapı qara. Mamır çıxır, balçıq çıxır. Görürsünüz. Daha bütün radiyatorlar tək-tək belə yuyulur. Bu bir radiyatordan gələn. Görürsünüz nə gündədir.